İndi istəyirəm ki, Əhməd müəllimi dəvət edeyim. Bura sizin alqışlarınızla. Çox sağ olun, çox sağ olun. Yenə Allah sizə razı olsun. Nəfər müəllim, bu ansambl Allah dəyməsin. Samir Allah dəyməsin. Bu verilişi Allah dəyməsin. Qozun ömürlü olsun. Mənim orada sonra danışdığında mənim bir canciyərim əyləşib orada. Asim müəllim. Onu da danışmaq. Deyə orada bu axsaçlı oğlan. Ona bir söz verəsin danışmaq. Mənim gözüm üstə. Çünki mənim bir əziyyətim çəkib. Lap yaxşı. Sizin kimi sənətkarım 24 saat əziyyəti çəkilməlidir. Buyurun.
Yadımda mı karşılaştık, görüştük? Günhan günhan, gizlin gizlin seviştik. Cüt yaşayıp cüt ölerek demiştik. Ne oldu ki aralandık, gün düştük? Sen bir evde, ben bir evde yurt saldık. Bak bu evde sensiz günüm zeherdi. Alıştığım gözyaşıdı, kaherdi. Ne bileydik bu sevdamız hederdi. Kim kargıdı eşkimizi, tek kaldık. Sen bir evde, ben bir evde yurt saldık. Durup gelip eyleşmedin tahtımda. Söyle görüm günahkar mı baktım da. Sen gelmedin, ben dinmedim vaktimde. Yoksa eşkin cezasıydı biz aldı. Sen bir evde, ben bir evde yurt saldı. Eşk olsun. Ya
Yaşlıktan saçını alardan seydaladı. Bu şair dünyaya koca geldi, koca gitti. Hiç bilmedim, hiç bilmedim ömrüm nece geldi. Teşekkür edeyim. Bu alkışlardan, bu alkışlardan hem size pay düşür, hem musikçilerimize pay düşür. Ve ben doğrudan da tamaşaçılarımıza teşekkür ederim. Bu alkışlardan bizim merhum senetkarımız, çok hürmetli Respublikamızın emektar artisti Məhəbbət Kazımova da pay düşür. Allah rahmet eylesin, nur içinde yatsın. Məhəbbət müəllimin mahnıları bu dünyaya durduqca duracak. Bizim gözəl sənətkarlarımız, ifaçılarımız oxuyacaqlar. Mən istəyirəm tamaşaçılarımıza yaxınlaşım. Bir 5 dəqiqədə onların fikirləri mənim üçün maraqlıdır. Həmişə bu tərəfdən başlayıram. İndi buradan. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Sağ olun. Necə gedir bugün proqram? Çox əla keçir. Əladır. Belə necə lazımdır? Hər şey qaydasında. Bugün neçə yaş cavanlaşdın sən mənim canım? 63 idi, oldu 53. Ya bir 10 yaşda aşağı elə. Yo, oldu 53. 53? Danımaram. Hə, 53. Oldu 53. Allah ömür versin. Nərman dayı necəsən? Mən qısa danışacağım. İnanırsan mən heyran oldum. Səbəbi var. Əvvələ təşəkkür edirəm dəvətə görə. İnanın siz burada tamaşaçılar hamısını salamlayıram, ekspertleri de, konaklarımızı salamlayıram. Növer'in yeni tərkibdə olan ansamını da salamlayıram. Eşk olsun o ansamına. Studiyanız mübarek olsun, yeni studiyanız. O çoxlu tamaşaçılar olsun, 3 cərgə yox, olsun belə 10-20 cərgə olsun. Aha, nəzər alarıq onda. İndi ben söhbət nə heyrandım, bax, canlı efirdir, baxın. Bax, üçlü, bax, Aytən xanım, bax, Ələkiran, Əhməd. İnanırsan ki, canlı bak bu ansamblin yanında okudular. Bakın bütün hamısı baksın bunlara, gör nice canlı. İnanırsan ki heyran oldum bunların bu sesine. Vallahi bu hamısına okumayanlar gelsin buradan okusunlar. Alkışlayıram. Bir de ki benim demeye sözüm var ama saklayıram gelen defa. Tamam. Kızımın, Nermin'in adının yakınlaşır. Ben onu tebrik ederim. Sözü tebrik ederek gelen defa tortu da gel. Size teşekkür ederim ki bu güzel verişe. Bak hamısı baksın, nümine götürsünler. Bak Nöhardam ansamblından, bu müğannilerimizden gönlüce canlı okudular. Alkışlayıram sizi hamımızı. Eşk olsun. Nerman dayı eşk olsun. Ve bir tamaşaçımızın da kardeşimizin de doğum günüdür. 14 noyabr, benim ad günümdür. 14 noyabr. Tebrik ederim hamını, müğənnilər de tebrik ederim. Aynı da hediyemiz olmasa da. Seyyafı da uşağın. Teşekkür ederim, bir tebrik eləyək. Kişi necədir? Dayı bize hediye göndermir, tək yer deyəsən. Göndərər. Hamınızı salamlayıram, ekran karşısında oturanları hamını. Bir neçə gün bundan qabaq televiziya günüydü. Onları da təbrik edirəm o işlər. Çox sağ olun. Dağıstandan gəlir bu xanım hər dəfə bizim verilişimizə. Dünən. Dağıstandan. Dünən də üç rəngli bayrağın bayram günü idi. Günün günü olsun o bayraq Şuşada. Xan kəndində, Laçında, Kəlbəcərdə. Bütün Qarabağımızda. Bütün
Qarabağımızda dalğalansın. Mən əslində istəyirdim ki, belə deyək də, sonda üçlükdən biri ifa olsun, amma istəyirəm sonda Dilavər olsun. Çünki o qədər yazıblar ki, o qədər yazıblar, olsun yoxsa olmasın. Yox, ayrı şey gələn həftəyə saxla, xahiş edirəm. Xalqımız nə istəyir, tamaşaçılarımız nə istəyir olsun. Hələ, Nurfəl, təqdim eləməyək. Hələ təqdim eləməyək, çünki tamaşaçılarımızın SMS-ləri var. Bizə yazırlar, göndərirlər, Rəsul Qarabağlıya salamlar var, axşamınız xeyir, Nəğməli Dünya verilişi, Ağdamdan yazırlar bizə, möhtəşəmsiz. Ondan sonra axşamınız xeyir olsun, Nəğməli Dünya verilişi, əla verilişdə 0778 yazır. Agil Adiloğlu bizim rəhbərliyimizə, bütün komandamıza təşəkkürümü bildirir bu proqram üçün. Füzuli rayonunun Əhməd Bəyli kəndindən Nofer qardaşa salamlar, Aytən səni salamlayırlar. Sonra Əli Kiram müəllimdən bir dalğalar mahnısı istəyirlər. Nofəldən dili dilavər, Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Mahmud kəndindən Novruzov Vüsal Əyyuboğlu yazır bizə. Təşəkkür edirəm bütün SMS yazan tamaşaçılarımıza. Aytən xanım, sənə təşəkkür edirəm. Bir alqışlar Aytən xanım üçün. Necə keçdi bugünkü günümüz? Çox sağ olun, təşəkkür edirəm. Çox gözəl keçdi. Valla, necə deyim, canı dildən oxudum, ürəkdən oxudum bu ansambolimizdə, gözəl ansambolimizdə başda Nofəl qardaşımız olmaq şərtilə hər birinizə əziz qardaşlarım təşəkkürümü bildirirəm. Biz təşəkkür edirik. Ərkivan məlim, qısa laqayım. Mən də sizlərə can sağlığı hazırlayıram. Mənə zəng vuranlardan xahiş edirəm. Bağışlayın ki, mən sizin canlı yayımıza qoşula bilmirəm. Çünki bu canlı yayımdır. Verilişdən sonra zəngləşərik. Canı salamat olsun. Toylar gəlir, toylar. Əhməd müəllim, buyur. Toyların bol olsun. Mən də çox məmin oldum bu gözəl verilişdən. Çünki sizin bu verilişiniz mən izləyirəm. Həmiyə ləzzət edir. Arzu eləyəm ki, bundan gözəl olamaz, amma bundan da gözəl olsun. Təşəkkür edirəm. Minnətdaram Nofəl qardaşıma. Minnətdaram Sabir Əmoğluya. Təşəkkür. Və mən bütün musiqiçilərimizə təşəkkür edirəm. Nofəl Süleymanov başda olmaqla. Elbin Bahadroğlu, Rəsul Qarabağlı, Bəhrus Süleymanov, Emin, Ramiz Ürək. Ramiz Yürək nə yaraşdır və hörmətli tamaşaçılar, sonda rekord günə baxan tumlarına təşəkkür edirik. Proqramımızın sponsorudur və mən sonda təşəkkür edirəm geyimimə görə, Zozana, saç düzümümə görə, Karizma kişi salonunda çalışan Mir ustaya və səs rejissorumuz Səyyaf. Neçə dəfə deyim, ay qardaş, sən deməsəm olmur. Səyyafa təşəkkür edirəm, səs rejissorumuz. Və İnşallah görüşürük. Sonda Nofəl Süleymanovdan bir ifa ilə ayrılırıq. Gecəniz xeyrə qalsın.